Şakir tamam. İslam'ın atasının adıdır. Mən qoymuşam uşağın adı. Aa, uşaq oğlandı. Uşaq oğlandı. Mən də adın qoydum İslam'ın dədəsinin. Düz eləmişsiniz. Babasının adını qoydum. Dost olma, babasının adını qoymuşsunuz da. Çox gözəl. Və o cürdə qalacaq. Bəlkə biraz mehribançılıq yaranar. Eşitdin mikrofonu. Xoş gələn xanım. Hətta Dədə Qorqud da ad qoyanda bir icazəsini alırdı o ad sahibinin. Bu Şakir yazıq razıdır. Xoş gələn xanım icazə alır. Yoxsa yox. Mən icazə almıram. Bəs Sevdanın atası icazə vermişdi ki, ya Şakirin oğlu Sevdanın qızını Sevdanı bu vəziyyətə qoysun. Ay, kim kimlə icazə alır? Mənim əzizim. Çünki qadınların üstünə gedilir. Ona görə də həmişə qadınlar əzilir, alçaldılır, bu vəziyyətə düşülür. Zülfiyə xanım. Bir də xahiş edirəm, etməyin bunu. Çox xahiş edirəm. Ona görə baş verir ki... Qadın dəyərdir, qadın anadır, qadın bizim evimizin xanımızı, xanımıdır. Səfi ilə də, doğrusu ilə də qadındır, müdafiə edəcəksiniz. Zülfiyə xanım, kişilərin hamilə qalıb dünyaya uşaq gətirmək deyən bir problemi yoxdur. Ona görə də qadın bunu fikirləşməlidir. Qadın dediyiniz qadın fikir, çıkanda bax, onu düşünməlidir. Bəlkə qadını çox xahiş edirəm sözümü kəsməyin. Qadın qadındır, Azərbaycan qadını başqa cür qadındır. Çox bəli. Qulaq asın. Mən özüm də Azərbaycan qadınıyam. Şabə xanım. Mən susmuşam, mənim fikrimi Şabə xanım dedi. Çox ağzımı açmayın burada. Heç kim mən gəldi deyirəm. Bax, xahiş edirəm etik qaydaları götür. Şabə xanıma böyük hörməti var. Özü mən onu başqaca çox istəyirəm, özü də bilir. Ancaq ki, mənim bu Sevdanın bu hadisəsi mənim yadıma illər öncə İndi Elmir bəy, qurban olum, mən fikrim yadımdan çıxa bilər. İndi Sevda da biraz deyək ki, mən o gün özünə ağılsızdır. İndi hər ağılsız qadının ağlının azlığından istifadə edib kişilər onu bucağında uşaqla buraxmalıdır. Qurban olumsa, ağılla namus ayrı kateqoriyalardır. Siz...